Ben seni gösterdim ay kardeşim kardeş. Seni gösterdim ay. Beni ne yaptım ki kardeşim beni koyken. Gösterdi katına bana kim geleceğim. Ben kalıp dayağından ben olacaktım. Taş kutaklayacaktım. Taş kutaklayacaktım. Ay öyle diyor, öyle diyor. Başım olsun. Başım olsun, başım. Geçelim bu vaatini bildirdik. Ağdamda vətən müharibəsi şəhidi Mahmudov Elçin Cəmiloğlunun ölümünün il dönümü onun Quzanlı qəsəbəsindəki şəhidlər xiyabanında qəbr üstü abidəsi önündə qeyd edildi. Şəhidin ailə üzvlərinin, yaxınlarının və digər şəhid ailələrinin iştirak etdiyi tədbirdə ilk olaraq şəhidin məzarı ziyarət edilib, ruhuna dualar oxunub. Daha sonra şəhidin adına ehsan süfrəsi verilib. Bir ildir heç adam deməşi vərdə qaldı. Mən sənə bir belə çox olmazdı sən ayqadın. Mən demədim ki, burdan nə var ölür. Ne oldu biz atın gedesi oldun ay kardeş ay kardeş. Can kardeş. Şey kardeş. Adam da etti. Adam da başını tek koy gider. Demezsin. Bu da bir ildi gözlüğüm geceleri gelersin. Ben işten çıktık geldim. Her kapıda başını sallayan da deli oğlan ki kardeşim. Bir kör bu şah gibi kaçıram kapıya. Bizi geri kaydan da kardeşim beni çok istemir. Benim kardeşim beni çok istemir istedin. Şehit Mahmudov Elçin vətən müharibəsi zamanı döyüş tapşırıqlarını yerinə yetirən zaman 2 oktyabr 2020-ci ildə Füzuli rayonunun azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Vətən uğrunda medalı ilə təltif edilib. Elçin Cəmiloğlu Mahmudov 1998-ci il 7 iyunda dünyaya gəlib. Ağdam rayonu Kəngərli kənd sakini olan şəhidimizin valideynləri o körpə olduğu vaxt ayrılıb. Ayrılan valideynlərdən atası 2015-ci ildə, anası isə 2017-ci ildə bu həyatdan köçüb. Hər iki valideyni itirən Elçin hərbi xidmətini başa vurduqdan sonra öz dayısı qızı ilə ailə qurub. Bir oğlu dünyaya gəldikdən sonra yenidən müddətdən artıq hərbi xidmətə başlayıb. Allah kürəklərimdə sağ qurban. Allah dilimdə sağ qurban. Ay Elçin hakkında ben onu diyebilirim ki Elçin çok vətənpərvər, çok gururlu. Yani o çok yaşlarından şəhidlərimizin sasını almak fikirle yekəlmişdi. Öz xidmətin yerinə yetirəndən sonra özü könüllü olarak müharibələrə qatıldı. Düşmənə əsaslı zərbələr indirmək məqsədilə, yəni o məqsədə də nail oldu və Füzuli uğrunda gedən döyüşlərdə də şəhid oldu. Elçindən sonra 2 evladı qaldı, evladlar da bugünkü gün yenə vətənpərvər ruhunda yetişir, yəni gələcəyin əsgərləri var, atasının davamçıları. Heç birisindən anaları doymadı. Balaları balası olanlar balasından doymadı. Çölərdə oldular, balalarından doymadı. Geçek kaziyetinden doyabilir. Anam ölsün bana. Eğden gözümü değdirdim ay anam ölsün. Perdenim oldu sevmem. Süvetteden döleydim ben döleydim aşkım. Gel sen kalıp kardeşine yakalaydım falan. Elimle
sen ihtiyar valeydi bala. Özür kalaydı bala. Dedem döleydi nenen de aşkım. MP'də atıcı olan Elçin Mahmudov vətən müharibəsi başlayanda Füzuli istiqamətində döyüşlərə qoşulub. Sentyabrın 30-unda ailəsinə şəhid xəbəri çatıb. Füzuli uğrunda gedən döyüşlərdə şəhid olan Mahmudov Elçin Cəmil oğlunun ölümündən 101 gün sonra oğlu dünyaya gəlib. İkinci oğlu evladının adını isə sağ ikən arzuladığı Ümid adı qoyulub. Ağdam Mərkəz Rayon Xəstəxanasında dünyaya gələn körpəni rayon rəsmiləri, rayon sakinləri və xəstəxananın həkim və tibb işçiləri alqışlarla evinə yola salıb. Allah rəhmət eləsin. Elçin Mahmudov Cəmil oğlu bizim ən fəal gənclərimizdən biriydi, bizim vəsəfəmizin bütün fəal ictimai işlərində həmişə yaxından iştirak edirdi. O, uşaqcan ilə vətənpərvər oğlan idi. O, vətənpərvərliyin də bu 44 günü müharibədə göstərdi və Allahın dərgahına yüksəldi, şəhidlik zirvəsinə yüksəldi. Füzuli uğrunda gedən döyüşlərimizdə Elçin şəhid olmuşdur. Allah rəhmət eləsin. Ay balam ey, ay güzel balam ey, dünyada senden doymadım balam ey. Güzel balam ey. Ay hepimiz atasız büyümüştü, sonradan da anasını büyümüştü, atasız anasını büyümüştü, şehit. Ne bileyim, evlendi, uşağı oldu. Hiçbirimizin görmedi, özüm de şehit olandan sonra bir evladı bulmuyor. Şəhid ailələrdə, şəhid analarda, şəhid bacılarının qarşısında baş əyirəm şəhid ailələr. Bu gün Elçinin bu gün evdən getdiyi bir ildir. Getdiyi bir ildir. Şəhid ailələrdə bizləri tək boşlamaz. Təşəkkür edirəm hamısına. Thank you.
Yola düşdü. İkinci evladan arzusundaydı. Arzusundaydı ki onu görmək üçün. Sadəcə görmək qismət olmadı. Getdi vətənpərvərliyinə. Getdi şəhadətə yüksəldi. Bugün onun yoxluğundan çox çətindir bizim üçün danışmaq. Mən həqiqətən onun yoxluğundan barışmıram. İlçin mənim üçün ata, ana, hər şeyə vəziyyəyirdi. İlçinsiz həyat çox çətindir. İndi İlçindən geriyə qalan körpəsi, yoldaşı sadəcə də belə şəkilləridir. Onlar da qardaş əvəz eləmir.
da verirsin həyat yoldaşı, bu da üzün görmədi evladı olur. Özür demişdi ki, bir şey olarsa, oğlum dünyaya gəlirsə adını olur qoyarsınız. Şəhidimizin arısı olur. Bəli, bəli, şəhidimizin arısı olur ki, mənim evladım olarsa adını olur qoyarsınız. Şəhidimizin üzün görmədiyi, vəfat etdikdən sonra dünyaya gəldiyi övladı. Bəli, sonra evladı dünyaya gəldi. Dedi, ma bir şey olarsa adını olur qoyarsınız. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Lillahi rabbil alamin, errahmanir rahim. Maliki yawmiddin, iyyaka na'budu ve iyyaka nasta'in. Ve lam yulid ve lam yakun lahu kufuwan ahad. Allahumma salli ala Muhammed ve ali Muhammed.